vaxtınız xeyirli olsun, dəyərli dostlarımız. Mətbəxin ağasını izləyirsiniz. Bugün də qonaqlarımız var. Və istədiyiniz yeməklər də çox olur. Hər zaman məsləhətlər də almaq istəyirsiniz. Bu məsləhətlərə cavabı biz Instagram səhifəmizdən də veririk. Instagram səhifəsi demişkən, bizim WhatsApp nömrəmiz də var ki, ora bacarığınızı göstərərək bir dəqiqəli video çax şəklində hansısa bir yeməyi hazırlayıb çəkirsiniz və bizə göndərirsiniz. Bizimlə həm söhbət olmaq üçün və qonaqlarımızla oyunda iştirak etmək üçün isə 404-31 ona zəng edirsiniz və beləliklə yeni verilişimizin yeni buraxılışına da başlayırıq. Bugün qonaqlarımız kimlərdir? Xanəndə Gülzar Fərəcova, hoş gördük Gülzar xanım, hoş gəlmişsiniz. Çox sağ olun. Və bizim Xəzər televiziyasının aparıcılarından, Xəzər Xəbərin aparıcısı olan Rüstəm İbadov. Hər birinizi hoş gördük, hoş gəlmişsiniz dostlar. Çox sağ olun, minnətdarıq. Və isti çayınız qarşınızda, pür rəngi çaydan noş edərək bugün qəşən söhbətlərimiz olacaq. Amma mən də yeməyi bişirməliyəm. Bu yeməyi bişirmək üçün isə biz zərfləri seçməliyik. Qarşınızda olan 10 zərfdən 5-ini seçməliyik. Buyurun. Həm Rüstəm siz, həm də Gülzar xanım siz. Neçəsini seçəcəyik? 5-ini seçməliyik. 5-ini. Dəli. 5-ini. Onda ikisi bir nəfərə düşür, üçü bir nəfərə. Deyək ki, birini də yaxşı mən götürürəm. Birini də mən götürürəm. Hansı əlim gəldisə, onu da götürürəm. Nələr var? Aha, açaq içindəkiləri də göstərək. Məndə göyərti, çox sevdiyim bir məhsuldur. Un məmulatları. Un məmulatları. Pendir var məndə. Pendir, sonra. Pendir, un məmulatları. Artıq gözümün qabağında bir börək canlanır. Pomidor və ət. Çox maraqlıdır. Pendir, ət, un məmulatları. Onları verin mənə zəhmət olmasa. Sizdə nə çıxdı? Məndə göyərti oldu. Mənim zərfimdə göyərti çıxdı. Pendir və... Gözəl xanım, nə bişirərdiniz? Mənim ağlama nəsə bir börək gəldi. Həm də o məmulatı olduğundan bir... Nəsə sən də işte gözüm qabağına gəldi. Amma sən də üçün burger eləsəm. Ət, pendir də üstünə gedir. Pomidorumuz da var. Duzlu xiyar da əlavə edə bilərəm onun üstünə. Daha sonra pomidor... Ağabey, bilmirəm, xatırlayırsınız, xatırlamırsınız. Anamın yeməyindən yoxdur verilişini siz o vaxtı aparırdınız və mən də qonaq olmuşdum. Blinçik pişirmişdi. Bəli, mən o blinçik heç vaxt yadımdan çıxmaz. Həmin o yolu apardılar. Yəni, deyirsiniz ki, bu dəfə heç hazırlamaq istəməsiniz. Çox sevindim ki, bu dəfə biz hazırlamırıq, siz hazırlayırsınız, biz dadına baxırıq. Yaxşı, bir köməkli işiyoruz. Siz nə deyərdiniz, nə pişirərdim bunu? Düzü, yemək məsələsində o qədər peşəkar deyiləm, ona görə biraz çətinlik çəkirəm. Çünki həm ət var, həm pendir var, nə ola bilər deyəm. Biraz çətinlik tapmaq. Gəlin, mən onu düşürüm, nə hazırlayacağım, necə hazırlayacağım. Amma sizdən bir mahnı rica edəcəm. Birazdan dostlarımızdan məlumat verim, ondan dərhal sonra verişimizin baş sponsoru ən 47 Yeni Zelandiya kərə yağlardır. Bu kərə yağlarının əsas xüsusiyyəti ondan ibarətdir ki, inək südünün qaymağından hazırlanır və 90-cı illərdən marketlərdə satışda olan bu kərə yağı müəyyən çəki formalarında satışa buraxılırdısa, bugün 200, 500 və 1 kiloqramlıq bağlamalarda xüsus olaraq sizin üçün qablaşdırılır və sizə təqdim olunur. Təşəkkürlər verilişimizin baş sponsoru ən 47 Yeni Zelandiya kərə yağlarından. Təşəkkürlər Kontakt Home-a. Kontakt Home-da sərfəli qiymətə zəmanət var. Bəli, sərfəli qiymətə. Belə ki, istədiyiniz məhsulu digər rəsmi şəbəkələrdə daha ucuz qiymətə görsəz, aradakı qiymət fərqinin 120%-ə qədərini endirimlə əldə edəcəksiniz. Kampaniya həm nəqd, həm də hissəli, həm də taksir kartları ilə alınan bütün məhsullara şamil olunur. Ətraflı məlumat üçün Ulduz 6060 qısa nömrəsinə zəng edin və yaxud da Kontakt Us saytına daxil olun. Belloya təşəkkürlər. Bello Yaşad Fondu ilə əməkdaşlığı davam etdirir. Əməkdaşlıq şərtləri çərçivəsində satılan hər bir Bello məhsulunun bir hissəsi Yaşad Fonduna iadə olunur. Müştərilərimiz Bello markasının istənilən məhsulunu əldə etməklə bu əməkdaşlığa öz dəstəyini göstərə bilərlər. Artex-ə təşəkkürlər. Osteoxondroz, artroz və digər oynaq problemlərində fizioterapiya effektiv təsirə malikdir. Fizioterapiyanın faydalarından istənilən şəraitdə yararlana bilməyiniz üçün Artex Plaster-dən istifadə edin və Artex Plaster tərkibində olan xüsusi keramik komponentlər sayəsində 12 saat fasiləsiz infraqırmızı şüa hasil edərək ağrı kəsici və iltihab əleyhinə lokal təsir göstərir, zədələnmiş qığırdaq toxumasının dağılmasının qarşısını alır və bərpasına kömək edir. Artex-i bütün aptekələrdən əldə edə bilərsiniz. Bütün aptekələrdə satışda olan bir məhsulumuz da var ki, bu da Angilor spreydir. Şiddətli boğaz ağrıları, boğazda qızartı, angina, faringit, tonzilit kimi xəstəliklər səbəbindən baş verir.
Angiolar spreyi bu infeksiyaların yaranmasının karşısını alır ve tez bir zamanda müalicə edir. Apteklerde Angiolar əvəzinə sizə oxşar adlı digər məhsullar təqdim oluna bilər. Diqqətli olun ve üzerinde Dr. Müller Farmologos olan Angioloru alın. Teşekkürler bütün dostlarımıza. Güzel hanım, sizden bir ifa alaq. Ondan dərhal sonra ne bişirəcəyimi elan edəcəm. İnşallah. Güzel hanım, teşekkürler ifa için. Çok sağ olun, minnettarım. Bu mahnı hakkında danışmak istəyirsinizsə buyurun. Elbette ki bilirsiniz ki son günlerde bizim gündemi daha bir qara xəbər zəbt elədi. Bəli. Biz 14 şəhid verdik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah bütün qazilərimizə can sağlığı versin. Onların ailələrinə səbir versin. Bu hüznə biz də yaxından şahidlik edirik. Xalqımızın hüznü bizim hüznümüzdür. Ona görə də istədim ki, bugünkü efirdə məhz elə Azərbaycanımızı tərənnüm edən nəğmələri ifa edeyim. Elə xəbərlər var ki, o xəbərləri çatdırmaq doğrudan da çox çətindir. O cümlədən xəbər aparıcılarına. Üstən belə xəbərləri çatdırmaq doğrudan çətindir. Bu hissləri siz yaşayırsınız. Və o xəbərləri çatdıranda nə hissləri keçirdirsiniz? Ümumiyyətlə, onları necə təqdim edirsiniz? Onlara qabaqcadan bir özünüzü psixoloji olaraq, ruhani olaraq hazırlayırsınız mı? Bu barədə istəyirəm siz danışasınız. Çox sağ ol ağa. Həqiqətən də düzgün qeyd edirsən. Sən bəzən elə xəbərlər olur ki, biz onu çatdıranda çox böyük his, həyəcan olur, çox ciddi bir belə deyək, gərginliyi yaşayırıq. Misal üçün bəzən bədbəx hadisələr olur, şəhidlərlə bağlı xəbərlər olur. Həmin anda yəqin ki, tamaşaçılar da hiss eləyir bunu. Yəni insanın üz ifadəsi özümüzdən asılı olmadan dəyişir. Bəli. Yəni çünki həmin emosiyaları, həmin hissləri biz də yaşayırıq. Çünki biz də Azərbaycanın bu cəmiyyətin bir parçasıyıq, bir hissəsiyik. Xüsusilə misal üçün kiçik uşaqlarla bağlı müəyyən xəbərlər olur ki, bədbəx hadisə nəticəsində başlarına hansısa bir faciəvi hadisə gəlir. Ancaq necəsə belə deyək, jurnalistika tələb eləyir ki, necəsə sən onu çatdırmalısan tamaşaçılara. Və bacardığımız qədər belə deyək, həmin anda lazım gəlir ki, müəyyən qədər hissləri cilovlayasan və belə deyək, elə çatdıraq ki, onun tamaşaçılar informasiya mərkəzində belə deyək də, yəni anlaya bilsinlər. Və hadisə yerindən, hadisədən, ümumiyyətlə o haqda məlumatı verməyə çatdırmaq, bilirsən ki, bir tərəfdən onu, o stresini özündə yaşayırsan. Bir tərəfdən də bilirsən ki, səni neçə yüzlərlə insanlar izləyirlər, dinləyirlər, gözləyirlər ki, sən hansı xəbər çatdıracaqsın. Yəni, o həyəcan da var insanda. Ümumiyyətlə, xəbər aparıcısı olmaq düşünürəm ki, çox çətindir. Elədir. Çox stresli və həyəcanlı bir işdir əslində. Misal üçün, dünyanın bir çox ölkələrində jurnalistika peşəsini öyrədəndə, eləcə Azərbaycanda da bununla bağlı müəyyən təlimlər keçirir. Stresin idarə olunması deyə, belə deyək, bir dərs keçilir ayrıca olaraq. Çünki onu idarə edə bilməsən, emosiyalara qapılsan, heç bir şey edə bilməyəcəksən və tamaşaçı da o informasiyanı ala bilməyəcək, sən də çatdıra bilməyəcəksən, özün də gərgin, çətin bir vəziyyətə düşəcəksən. Ona görə də mənə elə gəlir ki, jurnalistika peşəsinin belə deyək, həm yaxşı diksiya, həm savadlığından əlavə o stresin idarə olunması bacarığı da çox önəmlidir və buna yiyələnməlidir. Onu çox gözəl vurğuladınız, Rüstəm. Çünki mən də xaricdə təhsil aldığımız zaman düzdür, jurnalistika fakültəsi deyildi, tam olaraq idarəçiliyi və beynəlxalq əlaqələrlə əlaqəli. Orada bir xüsusi olaraq bir dərs vardı, keçirdilər ki, qarşı tərəfinlə danışdığın zaman hansısa bir xəbəri aldığında o reaksiyanı necə göstərməlisən və özünü cilovlamaq və psixoloji olaraq öz durumunu, öz vəziyyətini tam olaraq stabilləşdirməyi öyrədirdilər. Doğrudan bu çox önəmli faktorlardır. Bir də görürsən, xoşlamadığın və istəmədiyin bir insanla qarşı-qarşıya gəlirsən və onunla məcbur bir söhbət etmək məcburiyyətin olur ki, yəni bunu etməlisən artıq, yəni o razı... O anda özünü necə cilovlamalısın, o anda özünü necə sakitləşdirməlisən, hisslər. Emosional insanlarda o biraz çətin olur məncə. Çünki əgər sevmədiyin və həm söhbət olmaq istəmədiyin bir insandırsa, o sənin qarşındadırsa, danışmaq istəməyəcəksən. Və maraqlıdır ki, statistikaya görə qadınlar kişilərdən daha yaxşı özlərini tez cilovlamağı bacarırlar. Məncə də. Məncə də, mən də elə düşünürəm. Deyəsən, bu hallarla çox rastlaşırsınız, Güzar xanım.
Yəni, xoşlamadığınız insanla qarşı-qarşıya gəlmək, onunla hansısa mövzuda, hansısa nəyisə barəsində bir fikir ayrılığı olur. Aha. O fikir ayrılığından əsəbi cılıqlayaraq çıxmaq. Və deyim sizə ki, əgər qarşındakı insanın həmsöhbət olmaq istəmirsənsə, onun dediyi fikir düzdə olsa, sənə xoş gəlmir. Səhv olsa da öz dediyini yer etməyə çalışırsan. Mən düşünürəm ki, insanlarda belə bir psixologiya var. Amma insandan insana da fərqlidir. Güzel xanım, xəbərləri qulaq asırsınız, xəbərləri dinləyirsiniz mi? Əlbəttə ki, istər maşında, istər evdə, xəbərləri dinləməyi çox sevirəm. İstər sosial şəbəkələrdə izləyirəm, yaxından izləyirəm. Məsələn, bu beləcə bir sual təkcə bizim xəbərlərə aid deyil. Hı-hı. Ümumi olaraq xəbərlərə aid deyil. Amma bizdə daha çox o belə qavardılma şəkildə olur. Nələri bəyənib, nələri bəyənmirsiniz? Xəbərlərdə? Aha. Xəbərdə valla bəyəniləcək, belə deyim də. Yəni, xəbərlərin çatdırılması var. Xəbər verilişi mənə şov xarakter olmadığına görə. Yəni, sadəcə dinləyirsən ki, görüm ölkəmizdə və dünyada nələr baş verir, hansı. Ümumi elə şeylər var ki, onlar həqiqətən də çox maraqlıdır da. Məsəl üçün, ölkəmizdə baş verən əsas statistik məlumatlar, məsələn, mənim üçün çox maraqlıdır. Ona görə də onları daha yaxından izləməyə çalışıram. Müstəfsin də fikirləriniz maraqlıdır. Bir xəbər aparatısı olaraq. Özünüz necə düşünürsünüz? Tamaşaçılar düzdür. Hərdən, misal üçün, ya kənarda haradasa görəndə deyirlər ki, ancaq xoş xəbər verin. Ancaq məsələ burasında ki, biz təbii ki, həmiş biz də istəyərik ki, həmişə xoş xəbərlər olsun. Ancaq təəssüf ki, bəzən arzulamadığımız hadisələr də olur. Və onları, necə deyirlər, biz çatdırmağa borçluyuz. Çünki, belə deyək də, informasiyanın təmin olunması, cəmiyyətin hər bir üzvünə çatdırılması, həm də qanunvericiliyin tələbidir, eyni zamanda jurnalistikanın tələbidir. Yəni, bizim işimizdir bu. Ona görə də... Məsələn, mən bir-iki misal çəkəcəm. Orada görüm, fikirlərlə razılaşacaqsınız yoxsa yox. Təbii ki, sizin fikirləriniz maraqlıdır. Məsələn, elə bir xəbər var ki, deyək ki, hansı bir yerdə bir qəza oldu. Və o qəzada 8 nəfər həlak olub, 2 nəfər sağ qalıb. Məsələn, bizdə çox xəbərlərdə onu, filan yerdə bir qəza oldu, 8 nəfər həlak oldu, 8 nəfər dünyasını itirdi və bu artıq mən özüm də bunu canlandıranda olmayıb, ailə bir hadisə. İstər-istəməz stres yaşayıram, istər-istəməz qorxu yaşayıram, istər-istəməz o mənə başqa cür təqdim etmək. Məsələn, bunu başqa cür təqdim etmək olmazdımı ki, bir yerdə hadisə baş verdi, xoşbəxtlikdən 2 nəfər sağ qaldı və təəssüf ki, 8 nəfər həlak oldu. Tamamilə düzgün qeyd edirsiniz. Burada artıq jurnalistikanın peşəkarlığından söhbət gedir. Yəni, olur ki, bəzən, misal üçün, elə media qurumları olur ki, hansısa bir hadisəni, belə deyək də, xüsusi olaraq şoya çevirməyə çalışırlar və daha çox diqqət cəlb etməyə çalışırlar, səs tonlarını qaldırırlar, aa, belə oldu, əlləri belə titriyə-titriyə. Yəni, bu təbii ki, peşəkar jurnalistikadan xeyli uzaqdır. Bu şəkildə olmaz qətiyyən, çünki... Orada olan faktı, belə deyək, o 8 insanın həlak olmasını biz elə verə bilərik ki, yəni insanlar belə deyək də, oradan bir özünə nəticə çıxarar ki, yəni mən avtomobil idarə edirəmsə, deməli mən də diqqətli olmalıyam. Belə bir taleylə mən də qarşılaşa bilərəm və yaxud kimisə avtomobillə vuraram, qəza nəticəsində həlak ola bilər. Onu çox düzgün qeyd edirlər. Yəni, şoya çevirmək lazım deyil bu hadisələr. Çünki insanlara çox böyük bir stres və gərginlik verir əlavə olaraq. Hətta ona görə insanlar var ki, mən tanıram ki, deyir ki, mən, misal üçün, filan xəbərə baxmıram. Çünki o qədər deyir mənə gərginlik, mənfi enerji verir ki. Ancaq, yəni, orada ortaq bir xətti, o peşəkar bir xətti, bəli-bəli, tapmalıdırlar jurnalistlər. Daha çox baxmıram və çalışıram ki, çox xəbərlərə qulaq asmayayım. Bir az ona baxar ki, bu məndən asılı deyil, həmin dəqiqə çox stres keçirdirəm. Yəni, bu məndən asılı deyil. Ona görə də çalışıram ki, baxmayım, xəbərlərdən uzaq qalım. Bir də xəbərlərdə nələr, bax, buna da fikirləriniz var. Məsələn, xəbər aparıcısı mənim aləmimdə, mən bilə fikir, bu hər kəsə müştəri subyektiv, yəqin ki, mənim razılaşan bir çox izləyicilərimiz də olar. Xəbər aparıcısının bir forması var. Bax, bu formada təqdimat daha samballı, daha gözəl. Bir də görsən, əllə, qolla orada gəzir, burada gəzir, ekranda bunu göstərir, bunu zarafata salır, bunu biraz kinayə ilə bildirir, filan bir neysə, hansısa bir hadisəni ona zarafatla qoşur və yaxud da hansısa bir kadr zarafatla verir ona. Yəni, bunlara necə münasibət var? Şoya çevirirlər. Şoya çevirirlər, sözün əsmi aslında. Bununla bağlı onu deyə bilərəm ki, yəni...
əslində baxış fərqlidir Azərbaycanda və xaricdə. Misal üçün, xarici ölkələrdə xəbər yoxdur. Misal üçün, xəbərlər buraxılışından sonra nəyinsə bir şərhi, məşhur bir aparıcının təqdimatında adam şərhlər verir, nəyə münasibət bildirir. Xəbərdə bir nəfər var, özünüzün sözünüz keçdi, bir nəfər var, o həmin o formatda təqdim edir. Bir çox adamlar onu çox gözəl bəyənir. Amma mən bir-iki dəfə baxdım, düzənsəm insanı qıcıqlandırır. Bəli, elə mən də onu qeyd eləmək istəyirdim ki, yəni, bəzi ölkələrdə belə bir yanaşmalar var. Amma, misal üçün, Azərbaycan insanının, belə deyək də, istənilən təcrübəni Azərbaycana gətirəndə onu özününkiləşdirmək lazımdır. Hər şey olduğu kimi bura tətbiq eləmək olmaz. Misal üçün, elə qeyd edirsiniz, Türkiyədə elə kanallar var ki, misal üçün, sadəcə bir pişikdir, haradansa yıxılıb düşüb, o xəbəri elə təqdim edirlər ki, sanki dünyanın sonudur. Bəli. Və biraz düşüncəli, təhsilli insanlar bir dəfə baxır ona, ikinci dəfə o kanalı bir də çevirmir. Ona görə hansı təcrübəni gətirəndə Azərbaycana mənə elə gəlir ki, onu özününkiləşdirmək lazımdır. Yəni, bir balaca diqqətli olmaq lazımdır məsələlərdə, biraz peşəkar yanaşmaq lazımdır. O yalan haiküyü belə deyək də, bir gün hansısa bir insanın diqqətini cəlb edir, iki gün, üç gün, amma iki ay müddətdən sonra, misal üçün deyirəm mən, yəni o həmin kanalın reytingi, o xəbərlərdirsə əgər bu, avtomatik olaraq bəlkə yarıdan da aşağıya düşəcək, bəlkə də elə insanlar olacaq ki, sırf həmin davranışa görə ümumiyyətlə o kanalı açmayacaq. Yəni bu düzgün qeyd edirsiniz. Xəbərlər ümumiyyətcə əvvəldən, yəni görmüşük, daha ciddi şəkildə təqdim edilir, insanlar da onu daha ciddi qəbul edir. Yəni, xəbəri şoya çevirsən, onun artıq şov xarakterli verilişlərdən fərqi nə olacaq ki? Bəli, mən hal-hazırda bir xəbəri çatdırmaq istəyirəm. Bu xəbərdən bəlkə də çoxları xəbərdir, bəlkə də bir çoxları bir xəbərdir. Bir xəbər olanlar üçün demək istəyirəm ki, bizim hal-hazırda gördüyümüz və mənim qonağım olan Güzar xanım, Güzar Fərəcova 115 ölkə içərisində İkinci olan və Asiya ölkələri içərisində də birinci yeri tutmuş xanəndəmizdir. Çox sağ olun. Bu gözəl xəbərdir. Minnətdaram, təşəkkür edirəm. Və istəyirdim ki, elə həmin o günlərdən, həmin o uğurlardan bir balaca danışasınız. Çox təşəkkür edirəm. Elə o vaxtı da mən bu uğuru qazananda bizim Doğma Xəzər televiziyamız Türkiyəyə qədər gəlmişdi və orada məni yayımlamışdılar. Bu dediyiniz festivallar 2009-cu ildə Türkiyədə beynəlxalq festival keçirilirdi və mən orada ölkəmizi təmsil elədim. 115 ölkə arasında ikinci yer oldum, 60 Asiya ölkə arasında isə birinci yer olmuşdum. Çox sağ olun bunu vurguladığınız üçün. Ondan sonra artıq ölkəmizdə Respublika Muğam müsabiqəsi keçirildi, ora qatılmışdım, diplomat olmuşdum. Və hal-hazırda son ayların mən sizə sənətimdə uğurlarımdan ən böyüyünü deyim ki, Üzeyir Hacıbəylinin Şərqdə ilk operası Leyli və Məcun tamaşasını mən bu yaxınlarda Akademik Opera və Balet Teatrında Leyli rolunu canlandırmışam. Buna görə istəyərdim ki, mən elə öz qapısını biz gənclərin üzünə açıq qoyan Akademik Opera və Balet Teatrının rəhbərliyinə başda Akif müəllim olmaqla, üzərimdə çox böyük əziyyəti olan Respublikamızın əməkdar incəsənət xadimi, baş rejissorumuz Hafiz Quliyevə ürəkdən təşəkkürümü bildirim. Üzərimdə çox böyük əziyyəti olan Elxan Mansurova və bununla yanaşı, mənim illərdir əziyyətimi çəkən dəyərli ustadım, Respublikamızın xalq artisti Profesor Məsum İbrahimov, müəllimimə, ustadıma dərin təşəkkürümü bildirəm ki, mənə həqiqətən etimadları çox böyük oldu və mən bu tamaşada oynadım. Bundan başqa mənə həqiqətən də öz dəstəyini əsirgəməyən Respublikamızın xalq artisti Elçin müəllim Həşimov, əməkdar artistimiz Ennur müəllim Əhmədov, Təyyar müəllim Bayramov əməkdar artistimiz və bir çox mənim tərəf müqabilim dəyərli sənətkarımız, əməkdar artistimiz İlkin Əhmədov və onun timsalında mənə dəstək olan bütün dəyərli sənət yoldaşlarıma, qohumlara, tanışlara, dostlara, hər kəsə efir vasitəsilə dərin təşəkkürümü bildirirəm. Bu da oldu yaxşı xəbər. Həmin o yaxşı xəbərlərdən, həmin o əla xəbərlərdən biri də, həm də bizim gözümüzdən sevinc gözü yaşı axıdan xəbərlərdən biri də 44 günlük müharibədə gələn xoş xəbərlər, torpaqlarımızın azad olması xəbərləri idi. Ümumiyyətlə, həmin o dövrdən sonra da Xəzər televiziyası olaraq bizim iki filmimiz ərsəyə gəldi. Bir yaşma, bir də ki, qisas qiyamətə qalmaq. Bunlar haqqında istəyirəm, bir balaca danışasınız siz. Çünki müəllifi sizsiz, ona görə. Kod adı Yaşma sənədli filmini biz çəkmişdik.
Yəni bu film həqiqətən gözlədiyimiz kimi də çox böyük bir rezonans doğurdu. Çünki belə deyək, filmin mövzusunun özü maraqlı idi. Xüsusi təyinatlar idi bu filmin mövzusu və onlar həmişə üzü bağlı olduğuna görə, onların bütün fəaliyyətləri gizli olduğuna görə insanlar həmişə can atırdı ki, onlar barəsində daha çox məlumat əldə etsinlər. Düzdür, bizə də bu asan başa gəlmədi, çünki belə desək, onların bütün təlimləri, fəaliyyətləri hamısı məxfi saxlanır. Bu da təbiidir, niyə görə? Çünki bu düşmən onların hazırlığını bilməməlidir. Yəni, bilməməli ki, onlar öz fəaliyyətlərini həmişə yüksək səviyyədə icra edə bilsinlər. Bu filmi hazırlamaq, belə desək, çox qısa zamanda biz bu filmi ərsiyə gətirdik, sənədli filmi. 5 gün ərzində çəkilişləri oldu bu filmin. Deməli, Cəbrayılda oldu çəkilişlər, ön xəttin yarıldığı yerlər, Xocavənddə oldu, yəni Xocavəndin kəndlərində, Hadrut qəsəbəsində və Şuşada biz bu çəkilişləri elədik. Və ilk dəfə idi ki, xüsusi təyinatlı qüvvələr, yəni onların yüksək rütbəli zabitləri, belə desək, yəni açıq şəkildə düzdür, üzləri bağlı idi, yəni, amma insanlar onları eşidirdi. Onlar bizə danışdılar, əməliyyatların təfərrüatlarını, gizlinlərini. Təbii, biz yenə də onların məxfi qalan hissələri var, biz onların hamısını verə bilmədik filmdə. Ancaq, misal üçün, film hal-hazırda onu deyə bilərəm ki, YouTube sosial şəbəkəsində Azərbaycan, bəli, Azərbaycan üzrə, deməli, Zəfər gününün il dönümü ilə çəkilmiş sənədli filmlərdən ən çox baxılandı bu dəqiqə. Bəli. Ən çox baxılandı və 1600-ə yaxın artıq şərh var onun altında. Və o şərhlərdən çox maraqlıdır ki, Ermənistandan çoxlu şərhlər var orada. Onlar izləyiblər o filmi, baxıblar. Düzdür, orada belə desək də, yəni təhqiramiz ifadələrə çox yol veriblər. Ancaq belə de, əsas odur ki, onlar bunu izləyiblər və görüblər ki, Azərbaycan ordusu, Azərbaycan xüsusi təyinatları nəyə qadirdir. Və biz o filmləri çəkəndə belə deyək, yəni kadr, o filmi çəkəndə kadr arxası çox maraqlı məqamlar var idi. Əgər yəni vaxtımız var isə mən onları çatdırmaq istəyərdim tamaşaçılarımıza. Deməli, orada belə bir məqam var idi. Cəbrayılda Azərbaycan xüsusi təyinatları çox maraqlı bir əməliyyat həyata keçiriblər. Bunu xüsusi təyinatlı qüvvələrin yüksək rütbəli zabitlərindən biri bizə danışdı. O dedi ki, deməli, Cəbrayıl döyüşlərində Azərbaycan xüsusi təyinatları bir bölməni məhv eləyir erməniləri, onların rabitəsini götürürlər və erməni dilində kömək qüvvəyə çağırırlar, yəni yeni qüvvələri köməyə çağırırlar, Ermənistan qüvvələrini. Və yeni qüvvə də yaxınlaşanda mühasirə alıb onları da məhv eləyirlər. Orada haradasa 130-140 nəfərə yaxın düşmən qüvvəsi məhv olunur və bu həqiqətən çox belə deyə vətən müharibəsinin ən uğurlu əməliyyatlarından biri hesab olunur içində. Sonra Cəbrayıl döyüşlərində yenə çox belə deyə mənə çox təsir eləyən bir belə deyə mənzərə yaşanmışdı. Orada komandirlərdən biri qeyd edilir ki, biz elə oldu ki, dərənin arasına girdik və biz beldən yuxarı suyun içində idi orada. Hərəkət eləyə bilmirdik, çünki təpənin bütün ətrafı düşmən idi. Biz orada 8 saatdan çox qaldıq o suda və səhərin açılmağını gözləməli idi ki, biz çıxıb əməliyyata başlayaq və düşmən qüvvələrini məhv eləyək. Həmin anda deyir, bizi deyir, titrəmə tutdu soyuqdan və başladı çənəmiz əsməyə. Çənə əsirdi, çənəmiz bir-birinə dəyib səs çıxarırdı, tak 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 deyə belə bir səs çıxardı. Mən əmr verdim ki, hamı tutsun əlləri ilə, yəni çənəsini, hərəkət eləməsin. Biz bir saata yaxında elə gözlədik, səhər açıldı, bundan sonra suyun içindən çıxıb bütün o təpəlikləri azad elədi, düşməni məhv elədi. Yəni bu həqiqətən çox böyük bir qəhrəmanlıq nümunəsidir. Bəli. O qədər gözəl danışırsınız bunlar ki, içində o səhnələrin hamısı gözümüzün önündə canlanır. Əgər hələ də baxmayan varsa, həmin o filmdən bir qısa kadr göstərmək istəyirik, bir qısa bir video çarx göstərmək istəyiriksə, gəlin baxaq, ondan sonra mütləq o kinoya siz də baxın. Bura cənub istiqamətində ön xəttin yarıldığı yerdir. Ön xəttin yarılması əməliyyatlarını icra edən xüsusi təyinatlı qüvvələr səbirsizliklə gözlədikləri əmri indi qanları bahasına olsa belə ölümün gözünə dik baxaraq icra edirdilər. Düşmən hakim yüksəkliklərə öz snayper və pulemyotlarını yerləşdirmişdir. Əməliyyat planını anında qərar verib icra edirdilər. Bununla da Cəbrayıl şəhərinin düşməndən azad olunması əməliyyatı uğurla başa çatır. Vətən savaşının 8-ci günündə, oktyabrın 4-də Cəbrayıl şəhəri işğaldan azad olundu. Kod adı Yaşma.
Gözəl xanım da sualı verdi və Gözəl xanım kimi bir çox izləyicilərimiz də var ki, ad maraqlıdır. Bu ad haqqında qısa da olsa bir açıqlama. Bu adla bağlı onu deyə bilərəm ki, yəni bu ad əslində məxfi bir məlumat xarakteri daşıyır. Tam təfərrüatla açıqlaya bilmirəm adla bağlı məlumatları. Aynen, bunu deyə bilərəm ki, deməli həmin hərbi hissə, hansı ki bizim xüsusi təyinatlı qüvvələrimizin cəmləşdiyi o hərbi hissə, bir nömrəsi var onun və o nömrəni gizli saxlamaq məqsədi ilə insanlar arasında belə deyək, yaşma adı ilə tanınıb bu xüsusi təyinatlı qüvvələr. Yəni məsəl üçün adətən hərbidə olan insanlar daha yaxşı bilir ki, onların hərbiçilərini görən kimi onların xüsusi geyimləri olur, deyirlər ki, bu yaşmanın zabitidir, bu yaşmanın giziridir. Yəni onlar belə deyək, bu sözündən bir ad çıxarıblar. Və ona görə də biz qərar aldıq ki, belə bir belə deyək də müəyyən mənada gizəmli deyək türk dilində desək, belə bir ad qoyaq ki, insanlara daha maraqlı gəlsin. Doğrudan da çox maraqlı adı var və bir çox insanlar üçün də bu maraqlı gəldi. Ümumiyyətlə həmin o film haqqında, verdiyiniz xəbərlər haqqında və Gözəl xanımdan gözəl bir ifadə alacaq, amma bunlar reklamdan sonra olacaq. Bizimlə qalın. Can'dır.
Gözəl Fərəcovanı ifasına aldıq. Gözəl xanım, Qarabağ Azərbaycandır. Bəli. Allah qorusun. Bu bizim ən gözəl şəhərimizdir. Bütün ordumuzu, ali baş komandanımızı bu sözü deməyə, bu sözü fərəhlə deməyə, bu sözü şərəflə deməyə, bu sözü ürəkdən deməyə bizə haqq verdilər. Eynən. Var olsun ordumuz, başda Ali Başkomandanımız olmaqla Qarabağ Azərbaycandır. Gözəl mahnıdır, elə mahnı haqqında istəyirik danışaq. Bu söz bizim dilimizin şüarı olub. Bəli. Bizim dəyərli cənab prezidentimiz İlham Əliyevin sayəsində və dəyərli qüdrətli ordumuzun sayəsində əlbəttə ki, bu 44 günlük müharibədə biz ifaçılar da necə deyərlər, öz ifamızda əskərik. Öz səngərimizdə əskərik. Biz də mahnılar yazdırdıq və onlardan biri də məhz elə bu nəğməmiz oldu. Bu nəğməmizin ərsəyə gəlməyində bizim dəyərli bir xanımımız var. Mən onu açıqlamaq istəyərdim. Sumqayıt Regional Mədəniyyət İdarəsinin nəzdində olan 3 nömrəli Səyid Rüstəmovadın Uşaq Musiqi Məktəbinin direktoru mənim çalışdım. Kollektivin rəhbəri direktorumuz Elnara xanım Xankişiyevanın rəhbərliyi ilə məhz bu mahnı ərsəyə gəldi və mən elə efir vasitəsində ona dərin təşəkkürümü bildirmək istəyərdim ki, bəli, bir Azərbaycanlı xanımı olaraq həqiqətən bu 44 günlük müharibə ərzində bu mahnın ərsəyə gəlməyində çox böyük ürəklə iştirak elədi. Bu 44 günlük müharibə ərzində 44 gün əslində tarixdə baxsaq balaca bir tarixdir. Eynən. Amma 30 illik həsrətə qoyan möhtəşəm bir tarixdir. 30 illik tarixə son qoyan və o həsrətə son qoyan möhtəşəm bir tarixdir bu. 44 gün hər bir yiğidin şərəflə döyüşdüyü və qorxmadan neçə-neçə oğullarımız ürəklə, hətta aşbazlarımız Neçə-neçə aşbazlarımız könüllü olaraq müharibədə iştirak etmək üçün getdilər və onlar sadəcə döyüşmək üçün deyil, eyni zamanda da arxa cəbhədə əskərlərə lazım olan qidaları, əskərlərin qidalanmasına diqqət etmək üçün getdilər. Yaşmadan danışdıq, elə mən yenə qayıtmaq istəyirəm kod adı yaşmaya. Məhz o filmin bir çox işlərdə olduğu kimi, yəqin ki, o filmin çəkilişində də müəyyən çətinliklər və müəyyən gözlənilməz hallar da oldu. Əgər olubsa, olmuyorsa, ola bilər. Olubsa istərdik ki, o hallardan, həmin o gözləmədiyiniz və sizi təəccübləndirən məqamlardan danışasınız. Əslində, çəkilişlər vaxtı maraqlı belə bir hadisə olmuşdu. Biz getdik Cəbrayla və özümüzlə bir xüsusi təyinatlı qüvvələrin qazi zabitini aparmışdıq çəkiliş üçün. Və orada bizlə birlikdə anam əməkdaşı da var idi, hansı ki, yəni mina təhlükəsliyinə görə ərazilərə nəzarət edirdi. Bir məqam yarandı orada. Ki, yəni zabit dedi ki, biz misal üçün o səngərdə dayanmışdıq, oradan başlamışdıq döyüşə. Biz anam əməkdaşına dedik ki, yəni təmizlənin bin bura var. Dedi ki, yox, yəni burada belə deyək də, yəni təmizlənmə aparılmıyor. Amma biz fikirləşdik ki, bu film üçün biz necəsə gedməliyik ora. Və ora bir avtomobil yolu belə deyək gedirdi. Biz düşündük ki, belə desə, hansısa bir qazıntı filan yoxdursa, bərk desə, o yolla gedə bilər. Biz həmin yolla getdik. Yəni, yoxlanmamışdı oralar əslində və həmin səngərdə çəkiliş elədik. Şükür Allah ki, bir şey olmadı. Yəni, təbii diqqət edirdi təhlükəsizlik qaydalarına. Amma filmin çəkilişində çox maraqlı məqamlar oldu, hansı ki, biz onu, belə deyək, kadr arxası filmdə verə bilməmişdik. Orada zabitlərdən biri belə bir söz demişdi ki, dedi, müharibə başlayanda, deməli, xüsusi təyinatlı qüvvələrdə onların qollarına xüsusi GPS qoşulu saatlar olur. Hansı ki, onlar, misal üçün, Allah eləməsin, yəni, əgər hardasa şəhlak olub qalırlarsa, o saatdan tapırlar onları sonradan. Və o, bütün onların gedişlərini qeydə alır həmin saat. O dedi ki, mən müharibə bitməyinin çox az qalmışdı, mən gəldim qospitala yaralanıb. GPS-ə baxdım, gördüm ki, müharibə başlayandan 1200 kilometr məsafə qət eləmişəm piyada. 1200 kilometri 40 günə böləndə bu bir günə 30 kilometr eləyir. Yəni, üstündə silah sursatla və döyüşə-döyüşə heç bir avtomobil texnikasından istifadə eləmədən. Bu, həqiqətən də heyrətamiz bir rəqəmdir. Yəni, bunu ancaq hansısa bəlkə filmdə eşitsəkdik biz, yəni mən şəxsən inanmazım buna ki, belə bir şey ola bilər. Ancaq hər gün 30 kilometr məsafə bu edəməkdir ki, adam birinci gün döyüşə hansı sürətlə giribsə, adam sonuncu günə qədər o sürətlə döyüşüb. 30 kilometr hər gün məsafə və orada çox həmin komandir yenə maraqlı bir məqam açıqladı. Dedi ki, biz bir təpəliyi alırdıq, 3-4 kilometr aralda başqa bir təpəliyi var idi. Buranı alan kimi bizə vaxt qoymuşlar, 45 dəqiqə sonra ikinci təpə azad olunmalı idi. Bütün günü biz belə hərəkət edirdik. Hətta orada məqam yaranır ki, biz erməniləri məhv edirdik, aralarında ağır yaralıları qalırdı.
normalda qayda odur ki, öldürülməlidir hamısı. Ancaq biz onları heç öldürməyə vaxt tapmırdıq. Deyirdik ki, sonra gələn bölmələr onları öldürərlər. Biz təcili digər təpiyə gedib çatmalıyıq. Yəni, bu qədər peşəkar, bu qədər dözümlü, iradəli insanlar yetişdirib. Yəni, xüsusi təyinatlı qüvvələr. Bu, həqiqətən, məli gəlir ki, dünyada bənzəri olmayan bir qüvvədir. Və hətta belə bir orada məqam açıqladılar ki, bizim xüsusi təyinatlı qüvvələrin hazırlığı dünyanın heç bir yerində yoxdur. Niyə görə? Çünki dünyanın ən qabaqcıl ölkələrin xüsusi təyinatlı qüvvələrin hazırlığı təlimləri Azərbaycanda birləşdirilib, sintez olunub və ancaq bizdə var o hazırlıq. Bu qədər ağır hazırlıq dünyanın heç bir yerində yox. Mən deyim ki, bizdəki ruh da bambaşqa ruhdur. Yəni, əskərlərimiz, hərbiçilərimiz öz yerində, amma jurnalistlərimizdə olan ürəkdir. Biz canlı efir 44 günlük müharibədə biz canlı bağlantılar edirdik döyüş bölgələrinə, cəbhə bölgələrinə. Və orada bir də gördük, hansı əməkdaşımız idi, adını unutdum mə? İbrahim bizdə, Kamiloğlu, bəli, düz yanlarına düşmüşdür. Canlı bağlantı zaman bağlantı kəsildi. Və orada bir partlayış, bütün, həqiqətən bütün hər birimiz, aləm dedi bir günü ki, yəni bizim əməkdaşlarımız da, hamısı bizim canımız, ciyərimiz, qardaşlarımız da, əməkdaşlarımızda nəsə oldu, sən də düz mərmi onun düz yanlarına düşmüşdü. Orada bir divar olub arada, həmin divarın digər tərəfinə düşüb top mərmisi. Sadəcə o divar qoruyub onları, bəli. Və oradakı operatorlarımızı da, bax, buradan salamlamaq istəyirəm, hər zaman öndə görünən, amma kadr arxasında olan həmin o kadrları düzgün şəkildə bizə təqdim edən operatorlarımıza da təşəkkür etmək istəyirəm. Çünki o müharibə dövründə də onlar çox əziyyətlər çəkiblər və onlar gəlib nələrisə danışırlar, mən də onları demək istəmirəm gördüklərindən. Çünki orada həlak olanlardan, orada şəhid olanlardan gördüklərini danışanda biz o danışıqlardan sözün əsirməsində sanki özümüzü bir andaca etirəcək, amma onu göz önündə görmək doğrudan da böyük bir cəsarət tələb eləyir. Çəkilişləriniz, səhv etməmsə, Füzulidə, Suboşanda və... Cəbrayılda oldu çəkilişlərimiz, Xocavəndin kəndlərində, Hadrud qəsəbəsi, bir də Şuşada oldu bizim çəkilişimiz. Bəs Füzulidə? Füzulidə olmadı çəkilişimiz. Niyə görə? Çünki əvvəlki filmimizdə Füzulidə ön xəttin yarılması, Su Qovuşan və Kəlbəcər istiqamətləri işıqlandırılmışdı. Qisas qiyamətə qalmadı sənədli filmində. Ona görə biz, belə desək, işıqlandırılmayan digər sahələri çəkməyə qərarına gəldik. Şuşada olan çəkilişlərinizdən bir fraqment göstərmək istəyirik. Gəlin baxaq. Şuşada döyüşlər gedərkən maksimum dərəcədə yaxın məsafəyə bıraxdıq. Düşmənin sayı çox olduğu üçün. Düşmən 2 zirehli texnika ilə bir BMP, bir tank. Xüsusi təyinatlı qüvvələr Şuşanın hər küçəsi, hər binası uğrunda mübarizə apardılar. Xüsusi təyinatlı qüvvələr dosta güvən, düşmənə isə qorxu salırlar. Onlar Azərbaycan ordusunun onurğa sütunudur. Məhz xüsusi təyinatlı qüvvələr vətən savaşında ən ağır əməliyyatların icrasını öz çiyinlərinə götürdülər. Kəlbəcərdə strateji yüksəkliklərin düşməndən təmizlənməsində, Cəbrayıl, Hadrut, Füzuli və Şuşanın işğaldan azad olunmasında xüsusi təyinatlıların xüsusi rolu oldu. Hərb sahəsini bilən hər kəsə məlumdur ki, nə qədər güclü silahın, texnikan olursa olsun, piyada qüvvələrinin ayağı dəyməyən torpaq sənin deyil. Bəli, illərdir işğalda qalan vətən torpaqlarına ilk ayaq basan, düşmənlə ən öndə üzbəüz döyüşə girən və azad etdikləri yerdə Azərbaycan bayrağını dalğalandıran məhz qəhrəman əskərlərimiz, zabitlərimiz, generallarımız oldu. Əhsən deyirik, bu çəkilişdə iştirak edən hər bir əməkdaşımıza və hərbçilərimizə də xüsusi olaraq təşəkkür edirik. Çünki onlar təbii ki, müəyyən o sirləri saxlamaqla maraqlı olan məlumatları da açıqladılar. Dostlarımızdan olan məlumatları nəzərinizə çatdırmaq istəyirəm. Verilişimizin baş sponsoru N47 Yeni Zelandiya kərə yağlardır. Məhsulun əsas xüsusiyyəti pasterizə edilmiş inək südünün qaymağından hazırlanmasıdır. Ən əsası satışda olan demək olar ki, əksəriyyəti kərə yağlarının yağlıq faizi 82.5%-də. Bu kərə yağının yağlıq dərəcəsi 82.9%-də. 90-cı illərdən marketlərdə satışda olan bu kərə yağını müəyyən çəkilərdə əldə edə bilirdiniz. Amma bugün 200, 500 və 1 kilogramlı xüsusi qablaşdırmalarda, xüsusi bağlamalarda əldə edə bilərsiniz. Təşəkkürlər baş sponsorumuza. Təşəkkürlər xüsusi sponsorumuz Kontaktoma. Kontaktomda ən sərfəli qiymətə zəmanət var və bəli, ən sərfəli qiymətə nəyə görə? Çünki eyni məhsulu digər şəbəkələrdə
daha ucuz qiymətə əgər tapsaz, eyni məhsulun aradakı fərqinin 120% qədərini endirimlə əldə edə bilərsiniz. Kampaniya həm nəqd, həm hissəli, həm də taksit kartları ilə alınan bütün məhsullara şamil olunur. Ətraflı məlumat üçün Ulduz 6060 nömrəsinə zəng edə və yaxud da kontakt as saytına daxil ola bilərsiniz. Bello Yaşad Fondu ilə əməkdaşlığı davam etdirir. Əməkdaşlıq şərtləri çərçivəsində satılan hər bir Bello məhsulun bir hissəsi Yaşad Fonduna yayın olunur. Müştərilərimiz Bello markasının istənilən məhsulunu əldə etməklə bu əməkdaşlığa öz dəstəyini göstərə bilərlər. Onurğa, oynaq, revmatizm problemlərində dəri bariyeri səbəbindən yüksək nəticə almaq mürəkkəbdir. Yalnız Artex Gelin zəngin tərkibinə inqilabi kəşf sayılan kosmoperin formulu daxil edilməklə dəridən tam keçməsinə nail olunmuş və təsir effekti dəfələrlə artmışdır. Artex Gel kompleks təsir edərək qığırdaq toxumasının dağılmasının qarşısını alır, bərpasına kömək edir, ağrı və spazmı aradan qaldırır, iltihab əleyhinə təsir göstərir. Artex Gel oynaq problemlərinə qarşı unikal vasitədir. Apteklərdən soruşun. Və apteklərdə bir məhsulumuz da var ki, bu da Angular spreylərdir. Angular spreyi antibakteriyal və antiseptik təsir göstərərək virusları məhv edir, iltihabı ağrını tez bir zamanda aradan qaldırır. Əgər boğazda qızartı, angina, farengit kimi xəstəliklərdən əziyyət çəkirsə, o zaman Angulardan istifadə edin. Apteklərdə Angular əvəzinə sizə oxşarıb da digər məhsullar təqdim oluna bilər. Diqqətli olun və üzərində Dr. Müller Pharma logosu olan Anguloru alın. Yeməyim də hazır, dostlar. Bunu sizin üçün servis etmişəm. Elə bax, burada qoyacağım birazdan. Bunu nuş edərik. Necə hazırladım? Qiyməni qovurdum. Mal ətindən hazırlanmış qiymədir. Onu qovurdum. Onun üzərinə duz, istiyot, sarı kök, qırmızı istiyot və sumaq əlavə elədim. Biraz turşuluq verdim ona. Daha sonra lavaşı qabın alt hissəsinə kərəyağı qoyub, onun üstünə lavaş qoydum. Lavaşın üstündən qarışıq göyərtlər əlavə elədim. Göyərtlərin üstündən qarışıq deyəndə orada cəfəri ilə reyhan idi yalnız. Yəni, digər başqa göyərtlərdən istifadə eləmədim. Göyərtləyə əlavə elədim. O göyərtlərin üstündən lavaşı qoydum. Lavaşın üstündən qiyməni əlavə elədim. Qiymədə həm də kərəvi zoğu var idi. Qiymənin üstündən əlavə etdim yenidən göyərti. Göyərti amma lavaşa bükülmüş şəkildə. Lavaşın üstündən isə pomidor, pomidorun üstündən də əriyən peynirdən əlavə elədim və sobada bişirdim onu qəşəng. Çox ləzzətlidir, düşünürəm və qonaqlarla birlikdə onu nuş edəcəyik birazdan. Müharibə dövründən danışırıq, əsasən biz kod adı yaşmadan danışdıq. Həmin müharibə dövründə biz aşbazları da bir yaq vurguladıq. Amma xüsusilə həkimlərimizdən mən danışmaq istəyirəm. Həkimlər, hərbi həkimlərimizin əməyi az deyildi. Və hərbi həkimlərimiz hətta orada bir neçəsini tanıyırdıq ki, onlar gecə gündüz demədən, yatmaq demədən yalnız və yalnız əskərlərimizə xidmət edirdilər. Həmin filmdə də həkimlərə yer ayrılıb. Bəli, həmin filmdə də var. O həkim həm də xüsusi təyinatlı qüvvələrin həkimidir. Namiq Seyfəddinli hal-hazırda da Azərbaycanın dövlət qurumlarından birində çalışır. Çox maraqlı məqamlar açıqladı. Elə filmdə filmdən həmin o hissəyə də baxaq. Xüsusi təyinatlı qoşunların baş leytinantı həkim Namiq Seyfəddinli bir ildən sonra həmin evi axtarır. Kənd böyük olduğundan həmin yeri tapmaq o qədər də asan olmur. Lakin heç nə unudulmadığından Namiq addım addım həmin evə yaxınlaşır. O dağın başında yerləşən o Şam ağaclarının olan yer köhnə qəbirstanlıqları idi onların. Biz həmin yerdə mövqe eləmişdik. Yaralılar burada müalicə aldıqdan sonra döyüşlərə davam edir. Ağır yaralılar isə arxa cəbhəyə təxliyə olunur. Bu otağı səliqəli vəziyyətə salmışdıq, zal kimi istifadə edirdik. Dərman ləvazimatlarını bu hissədən belə yığmışdıq və bu stolun üzərində bütün tibbi ləvazimatlar, əl altında istifadə olunan ləvazimatlar hamısını səliqəli komplektləşdirmişdik burada. Bu yan otaqda kravatlar var. Bu otaqda əsas sarğı materialları, oradan qalan bintlər qalıb və əsasən ağrı kəsicilər üçün istifadə olunan iynələr, şprislərdir və burada biz baxanda yaraların irinləməsinin qarşısını almaq üçün istifadə olunan antiseptiklərdir, yaraların yuyulması üçün istifadə olunan və antibiotik mazlar, ağrı kəsici preparatlar. Adətən filmlərdə gördüyümüz səhnələr onun gözlərinin qabağında baş verib. Orada qeyd olundu, mən biraz izahat vermək istəyirəm. Yəni, həmin haqqında söhbət gedən ev Xocavəndin Edilli kəndindədir. O evi xüsus təyinatlı qüvvələr müvəqqəti tibb məntəqəsinə çeviriblər. Hansı ki, döyüşlərdə yaralanır, o evə gətirilirdilər və həmin həkimdə onlara ilkin tibbi yardım göstərirdi. O həkim çox orada, filmdə də var o hissə, orada efirə gedməyən bir məqamı qeyd eləmək istəyirəm.
O həkim Şuşa döyüşlərində də iştirak edib. Yəni Şuşa azad olunan olunmazdan bir gün qabaq Şuşada yaralanıb və ətrafında hər kəs şəhid olub. Təkcə o qalıb. Qolunu böyük ölçüdə aparmışdı top mərmisi. Yəni hətta qolu amputasiya olunmaq səviyyəsinə gəlib, ən son anda həkimlər xilas ediblər. O deyir ki, Laçın dəhlizində döyüşlər gedirdi. Hava qaranlıq idi. Mənə dedilər ki, təkcə bir həkim sənsən, yəni ən ön bölmədə olub bu həkim. Tək həkim sənsən, tez ora çatdır, bəlkə kiminsə həyatını xilas edə bildin, ağır yaralılar var. Laçın dəhlizinə getdim deyir mən, qaranlıq idi hava, həm də dumanlı idi üstə gəl. Bir nəfəri gördüm yerdə, gördüm ki, yəni mina partlayışı olub, ayağı qopub və təcil ona sistem vurulmalı. Adətən deyir, gündüz vaxtı sistemi qoşmaq üçün 5-10 dəfə, belə deyək də, ora taxırıq iynəni, onda düşə bilir əsas damara. Amma mən deyir, həmin anda deyir, bir dənə deyir, yəni fikirləşdim ki, necə eləyim ki, düşün buna və düşünmədən artıq taxdım iynəni. Və əlimi də qoydum ki, üstünə əgər şişsə, biləcəm ki, kənara getdi, düşməyib damara. Allahdan deyir, düşmədi deyir, kənara birbaşa getdi veniyə və həmin adama bəli, həmin adam sağ qaldı. Bəli, bəli. Və mən deyir, həmin anda hiss elədim ki, yəni Allah da bizim tərəfdədir ki, hər şey yəni bizim qələbəmiz üçün olsun. Ümumiyyətlə o film çox gözəl filmdir. Onu mütləq izləmək lazımdır, izləməyənlər varsa və filmin çəkilişində əmək keçən bütün şəxslərə, hər birinə təşəkkürümüz var. O cümlədən də Xəbər Departamentinin rəhbəri olan və xüsusilə bir çox işlərdə əmək keçən və həmin günlərdə də gecə gündüz deməyən insanlardan biri də olan İnqilab müəllimə təşəkkürlərimiz var. Gözəl xanım, gəldiyiniz üçün minnətdarıq. Rüstəm, minnətdarıq gəldiyiniz üçün. Vaxt necə gəldi, necə keçdi, yemək necə hazır oldu, nə vaxt oldu, heç bunu bilmədi. Bizim bir qonağımız da var, gələcəyin əsgərlərindəndir. Azərbaycanın gələcəkdə mərd oğlu, mərd iqidə olacaq bir insandır. Bizim üçün bir mahnı ifa edəcək və Şəmsdan müəllimin ifasında biz o mahnını çox sevmişik. Şəmsdan zamanının ifasında iqid əsgər, möhkəm dayan. Amma bugün onu oxuyacaq, gələcəyin əsgəri olacaq Ülvi Dadaşov. Mükemmel dayan.